Siz dediniz, mənim yadıma bir başqa nüans da düşdü ki, bu dünya çempionatlarında 7-8 saniyədə bu kubik Rubikin çevrilməsi. Bu da yaddaşa keçir, yoxsa bu ayrı mövzudur əslində? O ayrı mövzudur, amma yaddaş texnikalarından orada da istifadə olunur onun daxilində. Çünki baxdıqda dərhal onun necə yığılacağı ilk öncə beyində yığılır ki, daha sonra bir alqoritmi var da, onun gözü bağlı da eləyənlər. Məsələn, onun gözü bağlı mən xatırlayıram, bizim 2016-cı il idi deyəsən, 2016-da, 2017-də Hindistandan xüsusi komanda gəlmişdi. Onlar hətta kubik Rubikində. Kubik Rubik. Hətta Azərbaycan və Türkiyə üzrə Kubik Rubik çempionatının rəsmi nümayəndəliyini mənə vermişdilər. Mənə təklif eləmişdilər onlar o vaxtı. Orada Kubik Rubiki gözü bağlı həll eləyənlər var idi. Hətta gözü bağlı, əlləri arxada. Gözü bağlı, əlləri arxada, qarışdırıb verirdiniz, gözlərini bağlayırdınız, əlləri arxada, onu götürüb bir neçə saniyənin içində həll eləyirdi. Orada fotoqrafik yaddaş var. Fotoqrafik yaddaş orada istifadə olunur. Hə, burada öyrəndiyini orada tətbiq etməlisən. Tətbiq eləyir. Mənim hətta maraqlı bir şey deyim. Yaddaş texnikalarının bir dənə də maraqlı nüansı var ki, öyrənəndən sonra özünüz də bir texnika, öz dəst xəttinizlə bir şeylər qata bilirsiniz ona. Məsələn, öz texnikalarınızda kəşf eləyə bilirsiniz. Mərakeşdən bir oğlan var idi. Buradan da bəlkə də baxar, Salamullah Sən adında. Hələ də ünsiyyətimiz davam eləyir. O Mərakeşli oğlanı sonra çağırdılar. Rusiyada, Moskvada bir televiziya proqramı var idi. Bu qeyri-adi istedadlı insanları göstərirdilər. Deməli, o nə etmişdi? Yumurta, bildiyimiz 300 dənə yumurtanı yadda saxlamışdı. Yəni mən çox təəccüblənmişdim o bunu eləyəndə ki, necə bir ideya kəşf edibdi. Yumurtanı yadda saxlamışdı. Yəni yumurtanı necə yadda saxlayıb? Onu da deyim. Toyuq yumurtalardı, hamısı bir-birinin eynisi toyuq yumurtalardı. 300 dənə yumurtadır. Yumurtaya baxır, 300 dənə yumurtanın üstündəki məsamələrə görə yadda saxlayır. Orada fərq var? Var, hə. Biz insan barmaq izləri də bir-birindən fərqlidir də. Yumurtanın üzərindəki fərq hamısı ayrı-ayrıdır. Ayrı-ayrıdır. Adam yumurtanı yadda saxlayır. Və sonra qarışdırırlar, məsələn, oradan-buradan yumurtanı çıxardılar, deyir ki, bu hansı yumurtadır? Rəqəmlərini deyir ki, misal üçün 300-ü sayla yığıbsa, bu 8-ci yumurtadır. Hə, 8-ci yumurtadır, oradan çıxardıb, baxır yumurta, deyir, bu sən bunu buradan götürmüsən, bu həmin yumurtadır. Bu onda fitri istedada girir, yoxsa? Deyil, yox. Hamı bunu texnikaları öyrənib, özünü inkişaf etdirib bu səviyyəyə gələ bilər. Çünki Allah bu potensialı hamıya verib. Müşahibə çox qəribədir, çox maraqlıdır. Bu dəfə də yenə bizi heyran etdiniz. Mən belə deyim. Mən öz övladlarımı istəyirəm gəlsin sizin yanınıza, amma onların yaşı hələ balacadır. Onlar hələ İnşallah böyüyəndə. Hə, 10 yaşı atlamayıblar. Amma onlara qədər çox sağ olun. Onlara qədər düşünürəm ki, özüm gəlim sizin yanınıza. Yəni istənilən yaşda, yəni deyirəm, mənim belə deyək, hüquqa hazırlaşan, vəkilliyə hazırlaşan, hakimlik imtahanına hazırlaşan, dövlət imtahanına hazırlaşan sayısız, yəni tələbələrimiz olublar. Hamısı da indi çox yaxşı yerlərdədirlər. İstənilən şey yadda saxlamaq mümkündür. Biz bu şeyləri öyrənəndə birinci növbədə həm beyin sağlamlığımıza faydası var. Həm də ki, qısa zaman ərzində uzun təkrarlar olmadan unutmursunuz. Unutmağı unutursunuz. Bir şeyi unudacaqsınız, unutmağı. Mən təşəkkür edirəm. Çünki çox yaralı bir mövzudur əslində bu. Mənim baldızımın qızı həkim olmaq istəyir. Onun arzusu həkim olmaqdır. Amma o müəyyən fənlər var ki, o fənləri heç cür qavraya bilmir. Baldızım onu müxtəlif müəllimələr yanına qoyub, indiyənə qədər hazırlıqlar gedir, hələ də gedir. Qız ağlayır belə ki, mən həkim olmaq istəyirəm. Ana da deyir ki, yəni sənin nəticən ortadadır. Bu nəticə ilə sən həkim ola bilməzsən. Bu günləri siz bir çox, yəni valideynlərin çıxış yolusunuz əslində ki, övladının düzgün öyrənməsini öyrədəcəksiniz. Elədir, yəni istənilən yaş kateqoriyasına, istənilən şəxsə biz öyrənməyi öyrədə bilərik. Bir dənə şərtimiz odur ki, adam özü bunu istəsin. Sadəcə istəsin və çox özünə bir zaman ayırsın, verilən tapşırıqları eləsin. O da çox qısa bir zaman, yəni gündə 20 dəqiqəlik, 30 dəqiqəlik bir zamandır. Müddət nə qədər olur Müşahibə?
Ümumi bunun öyrənilməsi biz 3 günlük bir təlimlə bunu keçirik. Gündə 8 saatdan ümumidə 20-24 saatlıq bir təlimdir. Bunu bir dəfə öyrəndisə o ömür boyu zaten sizə kifayət edir.